Taşkentdə var boksa məcbur olardı, lakin Tarazında açıldı. 3 ayın içində şu SMM sahasına gerek olan mühüm vəzifələr öyrəndik. Bizə məsələn SMM çiklərində o asan da bol idi. Laytadın işlərini biznes belə, xalq, nəticəni göstərib bərk bilişi gerek de. Fəaliyyətin baş sizək var, bu da xalası indi. Assalamu aleyküm, mən Data Okul Mərkəzində SMM yönelişi boyunca okuyumam. 40 həftə, bu da xalasa kursumuz tamam oladı. 3 ayın içində şu SMM sahasına gerek olan mühüm vəzifələri öyrəndik. Ustazımız Babur Bekbergənov qolundan gələn xidmətləri göstərdilər, biz üçün təlim verdilər. Şu SMM mütəxəssisi boluş üçün nə gerek olsa şu nəsələri öyrəndik. Proyekt özü şu IT sahası boyunca okul mərkəzidir. Instagramda, Telegramda özü kanallarını, profillerini açdıq. Instagramda ki, YouTube başladık. Şu bir hafta 10 gün içində 100 yakınlaşdı adamlar. Yani Telegram'da bir ayrım gəliş mosulukla səhətli səhəl doktat tuttu hazırca. Tədbirkar, biznesmin, pul tikmin durub, zor bir asmandakı nəticəni kütədir da. Ləkin SMM bilədi, nəticə kasan yaxşı boladı. Şu internetdə target verib iş göstərkənlə kim boladı da. Danış polislərə, şu imana patisiyyat aşağı, imana istoriyyat bərdə ündətdir bir yerlə. İnternetdə asla. Target yakıp neyse efektem zor boladı, neticem zor boladı da. Şunu biznesmenler için benim için pulum hava uçuşları da iş anmanlıkları için üzerinde bizneslerim arkaya geçiş ihtimali var. Target hakkında yapılaşsak, şimdi Xarazm Ulayat'ın özünü içine alabereli. Şu Xarazm Taşkent tekrar anında bazı bir akalasam kem, hudut çıxartlarım kişiyle boğan için bize de Target'e dum köp pul sarflaşır demez da. Taşkent'te mesela 10 bin, 20 bin dolarla pul tikib yürüyən biznesmenlər var. Lakin şunun nəticələrini görədir adam çular 100%. Bizə də şu biznesmenlər targetə pul tikmidi, tiksən bir az miqdarda tikədir adam, şu nəticə kütədir adam. Şöyrə bu mid adam, SMM çikləri, bir yak min o yeri şu SMM çikləri. Klient biznesmen üçün bizə təlləş gərək buladın olsa, bizə məsələn SMM çikləri doğru asan da bol idi. Laytadın işlərini biznesmenlər, xalq, lakin bilmediler şu günü boyu stresli yürüyüp camabla işleşkenlerken şu proyekte bari itibaren karatıp proyekte aldın mı şu üzün şunu yaşlılısı bolup işleşin gerekti. Onun için rövajlandırış gerek, şunu almağa danıtış gerek birinciden. Biznesmenini, adlı halkın üzerine şu bizneste isimini yürüttü bekleyenlerken ki özü doğru Instagram'a resim video koyup bilediler adam. Bunu birinciden camada grafik dizayner buladı, video montajçı buladı, başka copywriting'la buladı. Şunu SMM mütəxəssis üçün gəlindən ki, cəmağa iş angandan ki, şu nəticəni göstərib bərk bilişi gərək da. Şunu çünüşü gərək, ammam, biznesmenəm, şunu məsələn çünüşü gərək. SMM kursunu 3 aydan bana okuyman, bir haftaya dərsim tamam buladı, polni kurs. Şu arada şu bizərə özünün xizmətlərini ayamin, şu özünün bilimlərini öləşkən Babur Bekbergənov ustazıma rəhmət aytaman. Həm şunun Xarazmdə həm Özbekistanda kəmdən kəm şunun üsulu yerini yaratıb bərk quran Data Okul Mərkəzinə şəxsat Sabirovam gətdə minnətdarçılıq bildirəmiz. Şu yaşlarını şu IT sahasına qızıqdırdıran üçün da. Məsələn, Xarazmdə bu midon olsa məcbur boğan adam Taşkentə var boksa məcbur olardı. Lakin Xarazmdə açıldı. Təlim bərk tutdular yaşlara. Şulara gətdə rəhmət. Hazır indi okul canayınları tamam boğandan kəyin ustazım yanında Babur Bekbergənovun yanında camasında əməliyyat sifətində fəaliyyətin baş çizəkman, xuda xalasa indi.